Martın 17-sində Milli Teatr gününə həsr olunmuş Azərbaycan İncəsənət Məktəbinin təşəbbüsü, Azərbaycan Teatr Xadimləri İttifaqı və E-Media Qrup Media Təşkilatının təşkilatçılığı ilə 1-ci Uşaq Teatr Festivalının açılış mərasimi keçirilib. Festival çərçivəsində müxtəlif yaş qruplarından olan uşaqlar teatr sənətinə maraqlarını nümayiş etdirib və yaradıcılıqlarını təqdim ediblər. Tədbirdə millət vəkilləri, QT sədrləri, tanınmış incəsənət xadimləri, sənətsevərlər, mətbuat nümayəndələri və digər qonaqlar iştirak ediblər. Bağlanış mərasimində çıxış edən Azərbaycan İncəsənət Məktəbinin təsisçisi və bədii rəhbəri Fərid Bağırov festivalın uğurla yekunlaşdığını vurğulayıb və gələn il 2-ci Uşaq Teatr Festivalının keçiləcəyini elan edib. Bugün 1-ci Uşaq Teatr Festivalının bağlanış mərasimi həyata keçirilib. Azərbaycan İncəsənət Məktəbinin təşəbbüsü, Azərbaycan Teatr Xadimləri İttifaqı və E-Media Qrup Media Təşkilatının təşkilatçılığı ilə 1-ci Uşaq Teatr Festivalının bağlanış mərasimi həyata keçirilib. Mən bunu qeyd eləmək istəyərdim ki, bu festival təkcə müsabiqə xarakterli daşımır, eyni zamanda gənc istedadlı uşaqların üzə çıxmasında çox böyük bir rol oynayır. Hətta biz burada dövlətimizin maraqlarını da əsas götürərək təhsil və mədəniyyətimizdə uşaqların bacarıqlarını, yaradıcılıqlarını inkişaf elətdirmək üçün əsas prioritet kimi hesab eləyirik bu festivalın məqsədini. Bu festivalda uşaqlar demək teatr sənətinin dərinliklərinə vararaq, nüfuz eləyərək teatr sənətinin incəliklərini az da olsa öyrəndilər. Estetika təfəkkürləri onların formalaşdı. Və bundan əlavə də bizim festivalda ondan çox qurum iştirak elədi. 100 nəfərdən çox iştirak eləyərək 1-ci Uşaq Teatr Festivalında iştirak eləyib. Sizin sualınıza cavab olaraq da onu qeyd eləmək istəyirəm ki, bəli, Uşaq Teatr Festivalı artıq bir ənənəyə biz çevirəcəyik və hər il biz 1-ci yox, artıq 2-ci, 3-cü, 4-cü Uşaq Teatr Festivalını həyata keçirəcəyik və bunu da qeyd edeyim ki, bu Uşaq Teatr Festivalını 10 Mart Milli Teatr gününə həsr eləyəcəyik. Festivalın təşkilatçılarından olan E-Media Qrup Media Təşkilatının sədri Elşən Əliyev çıxış edərək festivalın uşaq teatr sənətinin inkişafına böyük töhfə verdiyini bildirib. Teatr Xadimləri İttifaqının sədr müavini, Respublikanın əməkdar artisti Professor Azad Şükürov isə festivalın teatr sənətinə yeni nəsil istedadların qazandırılmasına verdiyi töhfəni qeyd edib. Festival 6 gün davam edib. 6-14 yaş arası uşaqlar müxtəlif orta məktəblər, mədəniyyət mərkəzləri, dövlət və özəl qurumların iştirakı ilə mübarizə aparıblar. Müziklər heyətinin qiymətləndirilməsi əsasında qaliblər seçilərək 17 mart tarixində festivalın bağlanış mərasimində ictimaiyyətə təqdim olunublar. Festivalda müxtəlif nominasiyalar üzrə qaliblər elan edilərək mükafatlandırılıblar. Sonda festivalda iştirak edən bütün uşaq kollektivlərinə sertifikatlar və hədiyyələr təqdim edilib. Bağlanış mərasimi möhtəşəm musiqi və rəqs nömrələri ilə yekunlaşıb. Banu Çiçək Hüseynli, Çingiz Abdullayev, Səs TV.